Anamı görürəm və görürəm necə anamın tabutunu evdən çıxardırlar. Xahiş edirəm, anamı qaytar. Mən də sənin qulun olum. Ki, nə olar atamı aparma. Həyatdan küsmüşdüm, çox insanlardan gizlədirdim anamın olmamağı. Heyb ki, biz Allaha dönürük bu çətin məqamda. Damlara. İradə xan, burada tez qəbullanasan. Evlisəndir, yox, evli deyim. Sən Allah hələ evlənmə. Şeytanla əlaqəyə girdin, özün özünə satdın pula. Düzdür mü? Dedi, düzdür. Və mən başa düşdüm ki, mən qeyri-adi şeylə məşğul oluram. Yəni, Kundalini başladı, ailə qurdu, maşın aldı, ev aldı. Maşın, bunu birbaşa maddiyyatla bağlayırlar, Nəsir İradə xan. Bu yox, qadın, bəlkə dayanasan. Dedim, dayanmayacaq. Mən həyatımı çözmək istəyirəm. Doktor İradə İmanova 1968-ci ildə Bakı şəhərində anadan olmuşdur. Azərbaycan Tibb Universitetini bitirdikdən sonra 1994-cü ildən 2013-cü ilə qədər hərbi hospitallarda yüksək vəzifələrdə çalışmışdır. Doktor İmanova peşəkar təlimçi, dietoloq, psixoloq kimi ölkənin aparıcı klinikalarında çalışır. Həmçinin ali dərəcəli həkim, terapevtdir. Qidalanma və Sağlamlıq İctimai Birliyinin sədr müavinidir. Azərbaycanın ən sayılıb seçilən psixoloqlarından biridir. Kundalini yoga üzrə peşəkar təlimçidir. Ailəlidir, 3 övladı var. İradə xan, salam. Salam Aytən xanım, necəsiniz? Təşəkkür edirəm. Siz necəsiniz? Çox şükür. Bayramımız mübarək. Bugün bayramın birinci günüdür. Hə, biz də sizinlə görüşdük. Çox xoş oldu. Allah nəsib etdi. Şükür olsun Allaha. İradə xanım, bizdən çox sual izləyicilərimizdən gəlir ki, İradə xanım özü ümumiyyətlə namaza, yogaya, oruca necə başlayıb? Öz tarixçəmi. Bəli, bəli. Tarixçə biraz uzun olacaq, çətin olmaz sizə qulaq asmaq. Yox, yox, xoşdur. Qoyun onda bəzi məqamları başlayayım deməyə ki, nə insanları yormayım, nə sizi yormayım. Birinci uşaqlıqdan, hələ 5-ci sinifdə idim, hissiyyatım var idi. O hissiyyata görə hər dəfə başa düşə bilmirdim ki, mən niyə anamı görürəm və görürəm necə anamın tabutunu evdən çıxardırlar. Görürdüm, başlayırdım ağlamağa. Mama soruşurdu, niyə ağlayırsan, deyə də bilmirdim gördüyümü, hiss elədiyimi. Uzanıb yatırdım. Bu bir neçə dövr keçdi. Həqiqətən mamanın necə tabutu evdən çıxmağı gördüm. Onda mən mama ağır xəstələnəndə çox Allaha sid görəydən dua etmişdim ki, xahiş edirəm, anamı qaytar. Mən də sənin qulun olum. Ki, mən bilim, sən varsan. Uşaq idim. Nə isə, amma mama həyatını dəyişdi və həqiqətən mən 6 il adını da çəkmirdim. Çox qəlbən, həyatdan küsmüşdüm. Həyatdan küsmüşdüm, çox insanlardan gizlədirdim anamın olmamağı və heç qəbul eləmirdim ki, mənim anam yoxdur. Hamıya, indi yaxın adamlar, qonşular, qohum əqrəbə, nəsə, mamadan söhbət düşəndə mən olmuş kimi danışanda dönüb hər dəfə mənə deyirdilər, İradə, yəni bunu həqiqət kimi gətirmə də. Olduğu kimi eləyərdi denən mama, eləyərdi. Mən də dönüb, yəni, o hikkə var insanın içində ki, o sizi üçün ölüb, o mənim üçün sağdır. Deməli, ikinci məqam oldu o hadisə, necə mən oruca gəldim. Papa tərəf 6 qardaş idilər. Bir qardaşları rəhmətə getmişdi və o vaxtı rayona bastırmağa, aparmağa əmmi tabutu qoyanda 2 dənə qardaş durmuşdu tabutun qabağında.
Mən gördüm ki, biri əmim idi, biri də atam. Mən hiss elədim ki, onlardan ikisindən biri gedəcək. Artıq meydi də qoymuşdular tabutu. Birdən elə pis qışqırıq hönkürdü başladı. Məndən bu yanmasa nəfsi oldu. Ki, nə olar atamı aparma. Ki, biz üçümüz də evdik, üç evladıq. Heç birimiz yer-beyir olmamış o. Bəs papanı aparsın, biz neyiniyəcəyik? Nə olar Allahım aparma. 30 gün keçmədi, əmim rəhmətə getdi. Əmmin pütöy yasının qablarını özüm yurdum. Mənə heç kim oradan çıxarda bilmindi. O xeyr-şər evi var. O vaxtı yox idi. Əmm arvadı da məktəb direktoru idi. Təsəvvür eləyin, nə qədər adamlar gəlmişdi. Əmmin özü də tanınmış adam idi. Və məni orada otaqdan çıxar, qab yumaq yerindən çıxarda bilmir. Ayrıca çıx, biz yox. Mən elə yuva bağlayırdım ki, özümü çox pis eləyirdim, günahkar hiss eləyirdim. O il mən başladım. Yəni ki, bu bir neçə dənə belə bir hadisə olurdu ki, papa az qala rəhmətə getsin, Allah saxladı. Və o birinci il idi, haçan mən oruc tutdum. Allaha minnətdarlığımı bildirmək üçün. Oruc tutdum, onda hamı mənə ələ saldı. Onu görür ki, onda oruc tutan da yox idi. İndi oruc tutmayanlar, oruc tutmursan, onda oruc tutan yox idi. Mən elan eləyəndə ki, mən oruc tutacam. Hamısı mənə başladı gülməyə. Başladılar kebab gətirməyə. Onu görür ki, mən yeməyi xoşlayan adamım. Yanında bir gözəl müəllimimiz var idi, Köçəri müəllim. Üç gündən sonra dedi ki, uşağa dəyməyin. Qız ciddidir fikrində, dəymin onu. Amma mən də Rus sektorun qızı, şortikda, şalvarda gəzən uşaq. Mən o, necə, belə qəbul etmirlər ki, ya, dihara, buhara. Neysə, və o vaxtdan mən oruc tutmağa başladım hər il. Namazı necə gəldim, o da bir ağır hadisə idi. Əfsuslar olsun. Yəni, heyf ki, biz Allaha dönürük bu çətin məqamda. Mənim ikinci oğlum ağır xəstələndi, ağır. Və dedilər ki, təsəvvür edin ki, bu oğlunuz da yoxdur da, yaşayır da özü üçün, amma yox kimi qəbul edin. Əlbəttə, bir ana kimi bunu mən qəbul etmədim. Bəzi hadisələr oldu. Hər dəfə də deyirəm, Talış xalqına eşq olsun, onda yoldaşım Lənkəranda işləyirdi. Və orada xanımlar var idi. Bir söz istifadə etmişdi, nəsə bu Allahdan söhbət gedirdi. Mən də Allah bağışda, loğa loğa dedim. Allah olsun da mənə eşidir, nə istəyirəm Allahdan hamısını mənə verir. Onda da bir xanım dedi ki, Allah hər birimizi eşidir, biz onun yaratdığıyıq, biz onun balalarıyıq. Və sən deyir, utanmırsan, darlığa düşən kimi əllərimi qaldırıb Allahı çağırırsan, bir dənə namazı ona qıymırsan, namaz qılmaq bəyəm nədir? 5 dəfə Allahın qapısını döyüb salam mələki deməkdir. Və sən darığa düşəndə utanmırsan, Allahdan nəsə istəyirsən, bir dənə salamını da ona qıymırsan. Və o söz həqiqətən məni çox belə tutdu. Mən o xanıma çox minnətdaram. Nəysə, Bakıda haqq hesab oldu. Lənkərana qaydanda mən dedim, mən hüzur tapmaq istəyirəm, sakit olmaq istəyirəm. Və namaz qılmağa qərar çıxartmışam. Onda elə bir ki, onlar bizə qolaq gəlmişdi. Allah qəbul eləsin, hədiyələri demirdi, canamaz, hər şey. Yəni, demək çox rahatdır, amma o həqiqəti sənə qabağıma qoyandı, adam belə disinib qorxur. Amma o hədiyələri qəbul edib, iki aylə fikirləşirdim. Və onda uzun yoldaşım hərbiçi idi deyən, ona görə də biz Azərbaycan bölmələri gəzirdik. Nəsə, yoldaşım götürür böyük oğlumu, bizim böyük oğlumuzla gedir
ata-anasının yanına. O da elə bir insan idi. O da o böyük telefonlar yoxdu belə. O telefonlar deyildi. Nəsə o zəng çala, zəng eləyə bilirdi. Mən niyəsə eləyə bilmirəm. Bax, o yadımda deyil o məqam. Gördüm ki, mənim də yoldaşım elə bir insan idi. Yəni ki, o punkta çatdı, zəng eləyəcək, ora çatdı, zəng eləyəcək. Bu insan zəng eləmir. Zəng eləmir və mənim beynimdə bir o kino oldu, fikirləşdim ki, bunlar avari olublar, meyit zərləyib küçələrdə. Yəni ki, çox ən belə... Sinari yazmış. Sinari yazmışam, o kino oldu beynimdədir. Səhərsi günü mən namazım. Səhərsi günü qorxumla. Namazı qıldım, süb namazı. Özü də bu namazı qıla da bilmirdim. Kitab əlimdə. Kitabla oxuya-oxuya, bacardığım kimi. Onu qıldım, qutardım. Heç yarım saat keçmədi, yoldaşım zəng eləyir. Tribbə sən, ömür boyu sən niyə indi zəng eləyirsən? Ayrədə bəs gəldik, papa gəlir, kebab çəkdi. Nəsə, başımız qarışdı, indi zəng elədim. Deməli, belə başlamalı idi və o vaxtdan mən namaz qılırdım və qılıram. Yogaya necə gəldim, o da bir möcüzə. Bizdə işdə bir xanım var idi, indi onun həmməşədədir, onun alqışındayım, duaçılam o qız üçün. Nəsə, bir gün gəldim işə. Qızdan soruşdum, o da kompüter işinə baxırdı. Deyirəm, sən neynirsən orada kompüterdə? Deyir, İradə xanım yoga ilə məşğul olmaz. Deyirəm, az başı qaraldı, yoga nədir? Giş-giş deyirəm, otururlar, belə-belə. Nə fikirləşirlər, bilmirəm. İradə xanım, bu nəsə belə aktiv yogadır. Deyirəm, hə, indi göstərir bu kundalini yoganı mənə. Deyirəm, hə, aerobika oxşuyur, eləmək olar. Yəni, bu mənim birinci sözlərimdir. Həqiqətən mən onu başlayanda, həqiqətən heç haberim yox idi, nə ilə məşğul oluram. Və dedim, gəlin səhər-səhər gələndə işə, əvvəl yoganı eləyək, sonra... Gimnastik olsun. Yoxsa, gimnastik olsun, səhər gimnastikası. Sonra da işimizi görək. Biz onda başladıq. Başladıq. O xanımlar dayandırdı, amma dayanmamışam və tərtib etmişəm bəzi orada təzə şeyləri, təzə növləri, təzə necə bunu ortalığa çıxartmaq olar, necə hadisələr qeyri-adi baş verir insanın həyatında. Ona görə ki, o yoganı yapanda 3 günün ərzində keçmişdən hadisələr qayıtmağa başladı mən başa düşdüm ki, mən qeyri-adi şeylə məşğul oluram. Və bizdə bir xanım var idi, elə yadımdadır, o piririb olanda, yəni tənəffüs olanda o yoganı eləyirdim ki, zamanı keçməsin. Qapını açdı, kabinetimə girəndə, kundalini yoga ilə məşğulsan, deyirəm, hə. Və mən çox eyforik vəziyyətdə gəzirdim, xoşbəxt. Həməşə dönüb deyir, İradə, bu yogadır, hə. Nəsə, bir-iki ay məşğul olandan sonra orada tək yaxşı hadisələr baş vermir burada. Mənfi hadisələr də baş verir. Bir də qapı açılanda mən ağır, yəni ki, belə küsmüş vəziyyətdə oturmuşdum. Deyirdi, İradə, bu yoqadır, bəlkə dayanasan. Dedim, dayanmayacaq. Mən həyatımı çözmək istəyirəm. Mən bezdim. Mən yoruldum. Və mən sizə deyim ki, həyatım o periodlar var, fasiləli 12 ildən bir, 12, 24, 36, 48 və onun arasında 6 illilər. Yəni ki, 18, 30, yəni haçan insanlarda ən çətin məqamlar 38-lə 42 o portaldır. Ora portala insanlar girəndə gərək o həyatı və həyat onların qabağına hadisələri göndərəndə düzgün çözsünlər. Onlar onu düzgün çözməyəndə, küsəndə, pis olanda, əlaqələri qohumlarla kəsəndə, dağlar olunanda
Həyat başlayır o insana qarşı mənfi tərəfini göstərməyə və insanlar loru dildə demiş çökməyə başlayırlar. Sonra mən illər keçəndən sonra başa düşdüm ki, oruç tutmağa başladım 24 yaşında. Namaza gəldim 33 yaşında. Yəni 33 6 idi. Yoga'ya geldiğim çok pis məqamımda, hayatımın çok ağır vaxtımda, 48 yaşında, artık o 12, 20, 24, 36, 48. Yani ben partalı düz keçmemiştim, ben çökmüş vəziyyətdeydim. Ben yoga'ya belə idman növü kimi başlamıştım. Ve dərin gedəndən sonra haradasa məndə o içimdə şübhələr başladı. Elə bildim ki, mən öz dinimə həyanət edirəm. Yəni, bilirsiniz, orada çox şeylər deyilir. Çox, çox. Amma mən başa düşürdüm, mən bu yoganı yaptıqca daha da Allaha, namazlarımı vaxtı-vaxtında, qəzaları keçmirdim. Mən dinə daha da Allaha daha da yaxın oldum, bağlı oldum. Mən gördüm ki, bu yoga məni ayrı cürə dinə bağladı. Yəni ki, mən o hissiyatım artdı. Allahın bizim qabağımıza çıxartdığı hadisələr, o niyələr, bu elə belə deyil, bunu düzgün çözmək lazımdır. Bu, yəni burada o içimdə dərk etmək. Dərk etmək, hə, insan başlayır ayrı cürə dərk etmək. Və o 1-2 il o şübhəylə yoganı eləyə-elə, namazlarımı da eləyə-eləyə və orada tərcümə eləyəndə başa düşürdün ki, hər bir dində eyni sözlər istifadə olunur. Və onda mən dedim, mən bunu niyə bu dildə deyim, elə öz dilimdə deyim. Və çox vaxtı yoganı elədikcə deyirdim, la ilahə illallah. Əhdələ, şərikiləhu, ləhu mülk və ləhu həm və huvə əla kuli şəyin qədir. Və çox şeyləri, zikirləri mən yoganı yapa-yapa eləyirdim ki, ki həqiqətən sən mənə işarə ver, mən səhv yoldayam, yoxsa düz yoldayam. Hədislər, insanlar çox şey deyir və qoy bir də balaca məqamı sizə danışım, başa düşəsiniz ki, mən niyə insanlara o qədər qulaq asmıram, nə qədər o namazda, yogada o hissiyatımı çalışıram ki, o hissiyat elə belə gəlmir. O deyir, vəh gəlir, o vəhə. Yenə də deyirəm, o biz Lənkəranda olanda, hansı ki xanımlar məni Allahın köməyinə namaza gətirdilər, Həqqət xalaya deyirəm ki, ay Həqqət xala, bəs mamam rəhmətə gedəndən həmişə məni yuxuma cırıq, köhnə paltarda gəlir. Bəs bu məni çox narahat edir. Mənim anam heç vaxtı enki şpilkə ilə gəzər, xanım xatın qadını idi. Hətta qadınlar onun gözəlliyinə baxırdı. Nəinki də, yəni ki, o çox bağımlı xanım idi. Və niyə o bu vəziyyətdə şəpi ilə, cırıq şəpi ilə gəlir? Dedi, İradə, sən ona Yasını oxuyursan. Onda da Sovetin vaxtı idi. Həqiqətən, deyirəm, Həqiqət xala, nəm, meçidə gedəndə mollaya bir mahtım verir, oğutdururum. Ay, Radis, bəs sən niyə özünü oxumursan? Sənin oxuduğun daha da tez çatacaq. Deyirəm, axı, mən bacarmıram. Bacardığın kimi oxu. Onda mən getdim dini tükana və çərəkə aldım. O çərəkə mənə indi çox əzizdir. O cırılsa da onu skoşlayıram. Bu mənim belə çox əziz kitabdır. Və başladım Yasını oxumağa. Yəni ki, Kiril əlifbası ilə. Onda çox insanlar mənə dedi ki, sən düz oxumursan, o insana mütləq ərəb dili oxumalıdır. Mütləq ərəb dili ölməlidir, sən sözü düz istifadə etmirsən, sən günaha batırsan. Yəni ki, çox, yəni ki, müdaxilə edən insanlar çox olur və o da elə belə deyil, mən sizə deyim, Allah bizi belə də sınır. Onda mən yenə də qalmadım, oxudum. Və bir dənə Yasin, 7 dənə salavat, 7 dənə ruhu biz yedizdiririk.
və o vaxt üçün qaynatam rəhmətə getmişdi. Bir dəvə salavatı da qaynatam üçün göndərirdim. Birdən yoldaşım onda hərbi deydi, zəng gelir evə, iradə bir yuxu, çox maraqlı deyir, yuxu görmüşəm, başa düşə bilmirəm bu nədir. Deyir, atam yuxuma gəlib, deyir, xaçana kimi ancaq iradə məni yedizdirəcək, bir dəfə siz də mənə yemeyi gətirin. Bir də dedim, o Elşən çatır, çatır, çatır. Nə çat edirəm, o Elşən, mən hər cümə, cümə axşamı bəs yasını oxuyuram, deməli çatır. Yəni, onda mən lap ürəkləndim və başa düşdüyüm ki, insan geri Allahı ilə təmiz olsun və bu məqamlar, möhür, möhürsüz namaz qılmaq, o sadəcə, bax, mən Lənkəranda olanda o xanım mənə demişdi, möhürdür nədir? Möhür bir torpaqdır və biz ora secdə edirik, kompos kimi, sən biləsən, baş buxara qoyursan. Və deyir, möhürdən nəyisə böyütməyə, möhürü o belə bəstəməyə düzgün deyil. Mən o möhürü uşaq da götürür, ağzına da salır, oynayır. Və biz onda meşəyə getmişdik, birdən qaynanası getdi qız namaza, deyir, gedim namazımı qılım, gəlirəm. Və qaynanası dedi ki, bəs sən möhürü yaddan çıxartdın. Dedi, burada möhür lazım deyil, bura hər yan möhürdür. O sözlər, o qızın sözləri o qədər gözəl idi. Və mən o vaxtdan, yəni ki, o şeylərə, yəni ki, kiçik. İnsanlar o takıldığı şeylərə, onu mən takıntı hesab edirəm. Və məsələn, evə filan kimisə evinə gələndə deyir, görürəm ki, canamaz var, deyirəm, icazə verirsiniz namazı qılım. O saat deyir, biz möhürsüz qılırıq. Deyirəm, okey. Gəlir, deyirəm, biz möhürlə qılırıq. Deyirəm, okey. Yəni, məncə, hər şey okeydir. Yəni, hər bir evin o adət edəsinə hörmət edirəm. Mən də möhür, möhürsüz söhbətini heç açmıram. Okey, burada möhürlər o. Yəni, o qədər o... Xırda toxunuşlardır bunlar əslində. O şeylər çox sıx, insanları, deyim sizə də, insanları çox vaxtı o... Sapdırır yollar əslində. Ayırır yollarından. Disindirir, mən sizə deyərdim. Disindirir, insanları çoxsu disindirir. Və mən sizə hətta deyim ki, dəstəmazda oluram, bax, hal-hazırda dəstəmaz deyəndə, maşında oluram. Kapşonu atıram başıma, maşını sürə-sürə namazımı qılıram. Ona görə ki, Allah bilir ki, mən çox, yəni ki, Allah görür, siz görməsəz də, insanlar bunu görməsə də, yəni ki, qrafikim o qədər məhduddur və mən namazımı ötürməyi istəyirəm, amma hal-hazırda görürsən ki, ağır pasiyent oturub və sən qəbuldasan. Burada mümkünsüzdür. Elə dərdlərlə gəlirlər insanlar və sən Allah, babam Allah özü də görür ki, nə işlə məşğulam. Və maşına oturub, hətta uşaqlar yanında olur, nəsə sual verəndə deyirlər ki, mamaya dəyməyin, mama namaz qılır. Yəni ki, mən onu o qədər sidqür edən, ona görə ki, Quran yazırsən, harada belə olsun. Nə içində olsun, məni yad elə. Və mən hər günmə şükür deyirəm. Və əlbəttə ki, o canamaza durub, ayrı cürə namaz qılanda onun özü bir gözəlliyi var. Çatdırmayanda, yolda da olanda. Hə, yəni, burada... Ötürmək də olmaz. Hə, yəni, həqiqətən, bu indi... Ramazan ayıdır, ən gözəl aylardan biridir və həqiqətən çox sevinclə bu aya girdim. İnşallah bizim ölkə üçün, insanlar üçün, özümüz üçün, birinci özümüz üçün çox xeyirli il olacaq, xeyirli Ramazan ayı keçəcək və insanlar hamımız gözəl bəhrəsini görəcək bu Ramazanın ayında. Yoganı da, mən yenə də deyirəm, yoganı elədikcə, keçən dəfə biz yoga keçirdəndə, biz orada çox vaxtı zikirlərlə eləyirik. Bir də gördüm, Rus millətdir,
qadın gəlib, deyirəm adınız nədir? Lyudmila. Mən belə yəni pis mənada yox. Mən hər bir dinə də hörmətlə yanaşıram. Və yenə də deyirəm biz nə dildə dua eləsək, yenə də axırda amin deyirik. Və çox vaxtı mənə deyirlər, İradə xanım, ərəbcə oxuyum, yoxsa azərbaycanca? Deyirəm, valla Allah bütün dilləri bilir. Sənin niyyətin təmiz olsun. Nə niyyət, nə dildə istəyirsən, o dildə də oxu. Sənin içində təmizlik olsun. Və döndüm, o Lyudmilaya döndüm, dedim ki, siz mənə bağışlayın. Burada mən sizi bizim dinə yönəltmək istəmirəm. Burada sadəcə sözlər istifadə olmalıdır və mən öz dinimin sözlərini istifadə edirəm və xristianların sadəcə o çinaş siz götürsünüz və Fatihə surəsini onlar çox oxşardılar və mən ona görə deyirəm ki, burada təmiz ürəklə olsun və dedi, problem yoxdur, narahat olmayın, deyirəm, valla mən sizə görə narahatam, ona görə ki, orada Əsmail Üsnanın 99 Allahın adında biz çağırırıq, istifadə edirik və deyirəm də zikirləri istifadə edirik, Allah adını tez-tez istifadə olunur. Məsələn, yogada var har və orada məsələn biz har demirik, Allah deyirik və Allah dedikcə dil damağa dəyir və orada nəfəs texnikaları var. Nəfəs texnikaları elədikcə, ona yogada deyirlər pranayama, Allah zikri qoşuram və 99 dəfə Allah dedikcə nəfəslər açılır və o 11 dəqiqəni hər adam dözmür və qrupda görürsən ki, 3 dəqiqədən sonra kimsə donur, kiminsə əlləri üşüyür, əlləri üşüyürsə deməli, sinə çakrası bağlıdır, ayaqları tutulur. Deməli, bel çakrası, ikinci, birinci çakrası bağlıdır. Mən o saat soruşuram, sağ ayağın tutdu, yoxsa sol ayağın? Sağ ayaq ana nəslin, sol ayaq ana nəslinin ağırlığıdır, sağ ayaq ata nəslinin ağırlığıdır. Kiminsə başı gicəllənir. Hə, və o burada Allah, Allah, Allah. Və burada bütün beyin başlayır işləməyə və orada elə enerji başlayır keçməyə insanın bütün bədənindən bədən sirkələnir. Bədən çox başlayır, güclü texnikalardır. Çox güclü texnikadır və onu 11 dəqiqə, məsələn 30 nəfər oturursa, artıq ancaq köhnələr onu dözə bilir. O, bir də görsən ki, 20 nəfər uzandı, 27 nəfər, yəni 23 nə bir 7 nəfər oturub. Bacarırlar, artıq bacarırlar və sən görürsən ki, onlar hadisələri, qabağına gələn hadisələrə düz çözməyə çalışırlar. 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 İradə xan, baxın, ümumiyyətlə bu yoga mən özüm 35 yaşında çox təsadüf nəticəsində də. Sizin dərslərinizə gələrəkdən, sizin seanslarınıza gələrəkdən indi də mütəmadi olaraq üstümdə işləyirəm. Baxırsan ki, çox az bir şey öyrənmişsən də. Nə qədər öyrənsən də çox az öyrənmişsən. Böyük bir elmdir. Mənim həyatıma, mən bir il tanısam belə, çox böyük toxunuşlar eləyib. Yəni, saysam 5 ilimi, 5 ilimdə bu qədər toxunuşlar olmayıb, amma bir ilimdə dolu-dolu toxunuşlar olubdur. Hadisələrə. Və hadisələrə. İstədiyim misal, yerlər var özüm üçün, ruhan əlbəttə ki, çatmaq istədiyim. 2 gün o hala girirəm, İradə xanım. 2 gündən sonra bilmədən baxıram ki, o halda deyiləm. Çünki daim sınaqdayıq, hər şey sınaqdır bizim üçün. Mənə bir sizdən var, İradə xanım. Bir dəfə danışanda sizdən siz mənə dediniz ki, bax, mənim yanıma bu qədər adam gəlib, amma heç biri mənim qədər dərd çəkməyib. Hələ irəsini görməmişəm. Mən sizdən onları soruşmaq istəmirəm, amma mən soruşmaq istəyirəm ki, baxın, siz dediniz ki, mən böyük əziyyətlər, zəhmətlər, böyük, çox böyük, həddindən artıq nələrsə itirmişəm, özümdən gedibdir. Bəs bunun bu tərəfdən qazancı indi. Nə də görürsüz? Bəhrəsi. Bəhrəsi. Bəhrəsi çox yekədir.
Birinci insana kömək eləmək üçün nəyisə özün çəkməlisən və nəyisə qabağına qoymalısan ki, bax, mən bunu çəkmişəm, sən də dərd, çəkiləsi dərddir, gəl bir yerdə çözək. Və çox vaxtı o hansısa məqamları qəbula gələndə insanlar, valla mən öz həyatımdan götürürəm ki, valla mən bunu çəkmişəm, gəl bir yerdə çözək, sən düz eləmirsən. Mən də sənin halı deydim, amma bu belə işləmir. Mən yenə də deyirəm ki, bu Allaha yaxın olduqca və Allahı hiss elədikcə sən başa düşürsən ki, sənin qabağına çıxardan hadisəni Allahdır. Və sənin küsməklə, yəni qapanmaqla, sıxılmaqla, kiminləsə dava eləməklə, hikeylə, sən heç nə çözməyəcəksən, daha da çökəcəksən və çökdürəcəksən o xofla, mən onu, o mənə belə dedi, mən də onu belə qaytardım. Ay, kaş belə deyəydim, o sözü demədim ki, lap yandırım onu. Başa düşürsünüz, siz onu yandırmırsınız, siz özünüzü yandırırsınız. Heyf ki, mən bunu 48 yaşından sonra başa düşdüm. Və mən sizə deyirəm ki, təsəvvür eləyin ki, ora insanlar gəlir də, oğlanlar, yəni ki, 6-cı günlər qarışıq qrupu olur və sən görürsən ki, Cavanlar nə gündədir? Yaxınlaşıram, sən evlisən, deyir, yox, evli deyim. Sən Allah hələ evlənməsən, hələ hazır deyirsən ki, o ailəni sən quranda, sən lap bərbat vəziyyətinə düşəcəksən. Və bir dəfə bir qız oturmuşdu, heç bir dəfə yox o qədər. Dedim, neçə yaşım var? 31 dedi, bilmirəm, 32 dedi, yalan deyərəm. Dedim, ailə qurmuşsan? Yox, deyirəm, sən Allah, ailə qurma. Səni hələ sakit eləmək lazımdır, bəs özün də yazıqsan, olduğu uşaq da simboliyə yazıq olur. Yəni, orada hamısı üst-üstə sən geri özvü sakitləşdirəsən, özvü çözəsən ki, yəni ki, ailə quranda sən o ailənin... Təmiz başlandı. Təmiz, bəli. Təmiz və burada birinci lazımdır ailəni qəbul etmək. Və burada insanlar atasından, keçən dəfə bir xanım oturmuşdu, ayrılmışam, 18 yaşında ailə qurmuşam. Dedim, evdən qaçmışdın, atanın üzündən. Dedi, hə. Deyirəm, yağışdan yağmura düşdün. Dedi, hə. Deyirəm, elə bilsən, indi həll elədin, boşandın, ayrı yaşayırsan. Düzələcək? Yox, hər şey təkrarlanır. İndi düzəl, yazıqsan. Mən sənin atanı tanıyıram, deyir, yox. Ərbi tanıyıram, deyirəm, yox. Amma bu belə işləmir. Sən nə istəsən də, hansı məqamları gətirsən də, neynəsən də birinci evdəkini qəbul etmək lazımdır. Və burada qəbul etmək çox çətindir. Çox çətindir. Çox çətindir. Və mən həməşə deyirəm ki, duanı oxuyun. Və orada duada deyilir ki, Allah Taaladan çətinliyi diləyib kömək istəsin. Deyirəm ki, Allahım, bu atanı, yaxud ananı mənə verən sənsən. Niyə məni ilə belə rəftar eləyir? Bilən sənsən. Ruhumu, sənin yanında nə günahı olub bilən sənsən, mən bilmirəm. Bağışda məni. Məni huzur içində yaşadı. İnandırım sizi, dəhşət şeylər başlayır. Məsələn, deyirsən, təəssüf edirəm. Bağışla məni. Minnətdarım. Sevirəm səni. Təəssüf edirəm. Bağışla məni. İnsanlar başlayır ağlamağa. Siz o hadisəni gözünün qabağını gətirin, dava eləməyin, xeyri yoxdur o davanın, daha da pis olacaq. Lazımsız sözlər siz deyəcəksiniz, lazımsız sözlər özünüz işidəcək. Yəni ki, insan, siz sadəcə Allahı yox, obrusunu oyadırsınız və obrusunu sevindirirsiniz. Siz çalışın Allaha tərəf. İradə xan, baxın, adətən deyirlər ki, cənnət, cəhənnəm, şeytan, Quran, din, biz düşünürük ki, şeytan bizim yanımızda yoxdur da, fırlanmır. Biz başa düşmürük ki, əslində, münasibətləri düzgün apara bilməmək, hələ həmin adamın işidir, şeytanın işidir də. Biz əslində, misal üçün, bugün yoldaşımla dalaşmışsansa, evdə uşaqların qarşısında belə bir aqresiya yaratmışsansa, əslində sən
səni elə yoldan çıxardan şeytandır. Aa, belə. Prosta biz başa düşmürük. Biz elə bilirik ki, o belə buynuzdu, quyruqlu, qara tüklü bir şey olmalıdır ki, o gəlməlidir, aa, ondan sonra biz görməliyik. Amma əslində o daima bizləndir. Elə bizim egomuz. Bəli. Əslində şeytandır. Bəli. Ona görə də, məsələn, bizim mənfi fikirlərimiz, qeybət eləməyimiz, kiminsə arxasıyla danışmağımız, yəni ki, bəyənməməyimiz, özünü qəbullanmamağımız, atanı, ailəni qəbul et, o hamısı o fitnə fəsaddır. Və burada yenə də deyirəm ki, burada çox önəmlidir, adicə mələklərimizi çağırın ki, mənə kömək elə. Bunu çözə bilmirəm, sən mənə kömək elə. Mən inandırım sizi, bir dəfə qəbula bir xanım gəlmişdi. Dedi ki, mənim 40 yaşım var, anam hələ də məni bıçağa kimi qucaqlamayıb, İradə xanım. Mən nə anamın qucağını görmüşəm, nə anam məni öpüyüb. Mən onun əziyyətini çəkirəm. Nəsə, biz bu texnikanı elədik, o təəssüf edirəm, bağışla məni, minnətdaram, sevirəm səni. O qəbullanmaq duaları oxuduq və bir də gördüm, axşam mənə yazır, İradə xanım möcüzə. Mamam bizə gəlmişdi, divanda oturmuşdu. Birdən əllərini uzatdı, dedi, gün qızım, gəl bir səni mən qucaqlayım, öpüm. Ömür boyu səni də qucaqlayıb da öpəmiş, İradə xanım bu necə işləyir? Deyirəm, sən Allaha o qədər təvəkkül eləyib buraxırsan Allahı nə təyinə. Onu da eləyən Allahdır. Yəni ki, birdən-birə 40 ilə ana necə dəyişsin, onu dəyişdirən Allahdır. Biz kimik ki? Sadəcə sən burada geri bıraxasan bunu. İnsan bıraxa bilmir. İnsan həmişə beyni ilə fikirləşir ki, məsələn, yogada oturmuşduq və biz arzular texnikasını elədik. Mən istəyirsiniz, yəni ki, Ramazan ayda insanlara deyim eləsinlər. Deyək əslində. Mən üçün problem deyil, prosto veriliş bilmirəm, haçan çıxacaq. Ona görə də... Çarşarıq tez çıxsın, Rədə xanım. Ramazan ayına görə. Və o texnikarı qızlara deyirəm, insanlara deyirəm ki, eləyin. Birdən qız yaza-yaza deyir ki, İradə xanım, haçan texnikanı təkrar eləmək olar? Deyirəm, nədir ki? Birdən da olmadı bu, gələn dəfə haçan təkrar eləyə bilərəm? Deyirəm, görsə, sən burada oca blok qoydun beyninlə. Ki, bu olmayacaq. Deməli, sənin inancın Allaha yoxdur. Sən özün hər şeyi bağladın. İnsan özü mətəl olur. Yəni ki, nə kimi insan öz beynin, öz fikirlərinə kapatdır bütün qapıları. Valla bunu da verən Allahdır, bunu da verən Allahdır. İstəsə bircə huzurla versin. Deyirəm, asan yolunu huzurla istəyir. Valla elə kreslo verəcək, kreslonun dərdindəsiniz. O kreslonda otura-otura məliyəcəksiniz. Deyirsən, istəmirəm bu kreslonu. Bu nə idi, mən bunu belə fikirləşmirdim. Ona görə də burada çox önəmlidir düzgün ifadəni verməyə. Və insanda beyində həmişə negativ fikir, o dediyimiz o məsələ, o da negativ fikirdir. Gərək deyirsən ki, dəyən, o beynindəki o pis fikirə dəyən, hər şey mükəmməl keçəcək və mən hər şeydən razı qalacaq. Hər şey mükəmməl keçəcək və mən hər şeydən razı qalacaq. Hər şey mükəmməl keçəcək və mən hər şeydən razı qalacaq. İyə bıraxırsınız. O, qoy bir məqamı danışım evimdən, qızımla çıxmalıydıq, nəsə gecikir bizim çıxmağımız, saat 1-də çıxmalıydı, 1 oldu 3, 3 olur 5, deyirəm, qızım, biz papa ucu işdən qayıdır, biz heç yana da çıxa bilməyəcək, papa əsəbləşəcək, biraz tez elə, nəsə uşaqdır. Əsr namazın vaxtı idi. Durdum namaza. Dedim, hər şey mükəmməl keçəcək. Mən hər şeydən razı qalacağım. Ona görə ki, yox ki, bilən burada uşaqdır, burada yoldaşımdır. Qalırsan iki odun arasında. Nə bunun qəlbin qırmaq istəsən, nə yoldaşımın. Nəysə, hələ hansısa insan zəng eləmişdi, pasiyent. Pasiyentlə danışırdı, birdən yoldaşım girdi içəri. Hara gedirsiniz? Heç yana getməyəcəksiniz. Evdə qalırsınız. Dedim, hə, yaxşı evdə qalırım.
Girdi kızımın otağı. Hara gedirsiniz? Getmirsiniz hiç onu. Özüm özüme dedim sakin. Niye? Uzun bilirdim ki kız ne vaziyette dedi. Girdim görürüm ağlayır. Papa icazı vermir. Ben de istemiyorum papa bunun gözünde monster olsun. Yani ki narahattı da. Yoldaşıma geldi. Diyelim ki bunu biraz sakin denedin. Niye kışkırırsın? Kız orada ağlayır. Travma ilişki. Bunu ben benim çobut danıştım. Yani kişinin kabiliyeti odur da ister istemez kışkırır. Yani siz oca bismillah deyip yoldaşınızı da gerektirir. Yani valla ben özüm de gitmeyi istemirdim. Özüm yorulmuşum. Kız deyir apar. Mecburam gelmeye. Valla özüm evde kalma. Etirem özüm evde oturup öyle yorulmuşum ki hiç yana da gitmeyi istemirim. Sağ ol deyirem git o uşağı sen özün sakin ol. Bir de gördüm girdi. Papa kurbansın niye ağlıyorsun? Burada ne var ki? Ay papa sen böyle pis kışkırdın. Dur da başka ne bilmirdim niye kışkırdım. Ben gelmişim istiyorum evde olasınız. Ben istemiyorum siz gidesiniz. Birden döndüm dedim. Gel üçümüz de gidiyor bir yerde. Yo yo gitmiyorum. Dedim niye? Hele üçümüz gidiyor de. Dedim sen benim yanımda bilirsen ara yaparım bunu. Hmm. Bir yerde gidiyor de. Bu kız istiyordu. Valla dedim balamızdı da. Kesenden eziyet çekme, başını özüm süreceğim. Ya üçümüz gidi, hiç maşın da sürmedi. Taksi çağırdı. Dedim valla taksinin canı sağ olsun, koy taksi bize yaparsın, taksi de getirsin. Biz oturduk bir yerde üçümüz. Gaydan başı kızım dedi, ay mama ne yakışı papayla gitti. Kişi adamın yanında olan da ayrı cüre olur. Dedim elbette kişi hıylağı, o... Her tərəfli kişi xeylağı qadının yanında olanda qadın qadın olur. Ay qızım, sən bunu əvvəldə sən fikirləşmə ki, papa negativdir, yaxud papa sənə qışqırır, o deməli pisdir. Papa qoruyucudur, papa bizim yanımızda olmasın, biz kimik ki papasız. Allah papanın bizim üstümüzdə heç vaxt icazi eləməsin. Allah papamızı var, hər düz deyilsən, mama, düz deyilsən. So, biz evə qaydanda... Ardıcıl namaza diye çıkan derim Allah'ım çok şükür bu hamsıma belə. Ne şiş yandı, ne kapam, ne kız küstü, ne yoldaşım küstü. Ben de rahat çıxarda bildim bunları. Yani ki bu söz söhbət lazımsız söz söhbətler olmadı. Yani burada yenə də qadın gereği biraz düzgün aparsın özünü və bu tikan məqamları belə pişim-pişimlə, xoş sözlə. Onu ancaq qadın eləyə bilər. Qadın eləyə bilər. İradə Allahın köməyi. Allahın köməyindən. Qadın eləyə bilər Allahın köməyindən. Allah izin versə. Allah izin. Mən sizdən razıyam. Amma bəzən olur ki, İradə xan. Baxın, belə bu ailə daxili münaqişələrdə tapanda çözə bilirsiniz də. Amma bəzən iş sferasında elə olur ki, bəzən elə bir şey o, sən boyunu aşır. Və sənin üçün problemdir. Amma sənin boyunu həddindən artıq aşıbdır. Deyirsiniz burada kafada, qab yuyanda yadına düşür, baxırsan həyəcanlısın. Tapa bilmirsən ki, mən nə üçün həyəcanlıyam, mənə nə oldu? Sonra yadına düşür ki, orada nəsə bir problem var. Qab yuyaya, məsələn, məndə bu prosedür belə gedirim. Sonra deyirəm ki, okey, mən razıyam, qəbullanıram. Yaxşı ki, bu daha pis olmayıb, daha belə tragediyalı olmayıb, olanı qəbul edirəm. Allah yol açacaq, möcüzə olacaq. Mənim boyumu aşan problem özündən həll olacaq. Mən artıq buna, problemə, möcüzə yükləmişəm ki, möcüzə ilə bu problem həll olunur. Həll olunur. Və həll olunur. Çox qəribədir ki, həqiqətən də baxırsan ki, Radə xan, çox balacaq belə. İnən ucu boyda dilləri. İnən ucu boyda işıqdan böyük bir işıq gəlir. Mən ona görə deyirəm ki, burada siz insan hansısa hadisə olanda sadəcə o hadisiyə qəbul edib bıraxırsan və
və qəbul edib bıraxana, siz artıq çözmürsünüz. Ah, mən belə mükəmmələm, mən niyə bunu eşitməli idim, bu niyə mənim başıma gəldi? Niyə mən? Ah, mən belə qəşəy insanam, mən ancaq yaxşılıqlar, o kimi qulaqsız, mən elə yaxşı adamam, İradə xanım, mən ancaq yaxşı deyibsiz. Niyə bu mənim başıma? Artıq enerjini bura yönəltmirsən, mən ki, Allahım, bu hadisəni sən mənə verdin. Niyəsin sən bilirsən? Mən bilmirəm. Mən bunu bıraxıram sənin ətəyə. Özün kömür. Ayətəl kürsünü oxuyun. Bir 100 dəfə oxuyun. Allah özü də yox. Ki mən bıraxdım sənin ətəyə. Biz Allahdan çox bilənmərik. Biz Allahdan çox bilənmərik. Ona görə də arzu dəftəri necə yazırıq? Yazırsınız Bismillahirrahmanirrahim. Xeyirlisi Allahdan asan yolunun huzurla ver. Asan yol verən Allahdır. Gözləməyin nə bəndədən, nə atadan, nə ərdən, nə arvaddan, nə bilim, nə dostdan, bacadan. Nə tanışdan. Allahdan gözləyin. Daydaydan irəliyəm. Daydaydan. Və yazırsınız, arzula bu Nikola Tesla 369. Bu sırf Allahın rəqəmləridir. Bu elə belə rəqəmlər deyil. Və ona görə də hətta numerologiyada baxanda kimdə 3, 6, 9, 11 rəqəmlər var. Sən başa düşürsən ki, bu insanın hissiyatı çox güclüdür və burada intuisiyaya gərək mütləq etibar eləyəsən. Və onu, o intuisiyanı düz istifadə eləyəsən. Və bu başlığı yazandan sonra yazırsınız birinci gün, olmuş kimi, məsələn. Nə istəyirsiniz? Nə, məsələn, gəlin maşını deyək də, məsələn. Mən filan maşını, filan markada maşını sürürəm. Artıq siz onu sürürsünüz. 3 dəfə səhər oyananda, 6 dəfə günorta, 9 dəfə axşam yatanda. Yazırsınız. Yazırsınız, mütləq. Olmuş kimi onu bıraxın. Yenə də ikinci gün yazırsınız. Bismillahirrahmanirrahim. Xeyirlisi Allahdan. Yəni, xeyirlisi bunu mənə ver. Asan yoluna, hüzuruna. Ona görə ki, Allah da Allah elə çətin yollar verir sizə, sonra siz deyirsiniz, heç nə başını istəyirəm. Yəni, burada çox düzgün gəri ifadəni verəsiniz Allaha. Düzgün istəyə irədə. Ha, düzgün, mütləq. Düzgün istəyə irədə. Asan yolunun hüzurla. Ona görə ki, valla Bentley sürənlər gəlir, mərmər məliyirlər. Yəni ki, o Bentley olmayan deyir ki, nəyin dərdin çəkir. Deyirəm, Bentley yoxdur, ona görə bilmirsən. Bentley olanda bilərsən ki, Bentley sürəndə nə dərdi çəkir. Yəni, burada əsas huzurdur. Başa düşdünüz. Və burada, yəni ki, bunu Ramazan ayında, əslində 30 gün bunu yazmaq lazımdır. 30 gün. 30 gün yazmaq lazımdır. İradə xanım, indi soruşacaqlar, onlar iki arzunu birdən yazar. Yox, qətiyyən. Bir arzu. Ancaq, bir-bir. İkisi birdən olmaz. Bir-bir. Yox, qətiyyən. Bir az-az, bala-bala. Bir də ki, mən sizə bir şey deyim, o siz deyirsiniz, yoga. Bu yoganı yapanda insanlar çox hadisələr tez baş verir. O bir xanım var idi, 5 ilə olduğu şeylər 2-3 aya olur. Yəni, burada energetik olaraq məqamlar tezləşir və burada gərək tez həll eləyəsən və tez nail olursan istədiyin məqamlara. İradə xanım, burada tez qəbullanasan. Hə, mütləq. Tez, mən ona görə deyirəm, istər-istəməz siz o hadisini gərək burada tez çözəsən, tez çözüb bıraxasan, tez çözüb bıraxasan. Ona görə də, o, məsələn, bizdə bir zikir var, eləyirik, onu da istəyərdim insanlara göstərim. Yaşlı adamlar çox vaxtı o hərəkətləri eləyə bilmirlər və bunu oturan vəziyyətdə hər bir insan eləyə bilər. Zikri qoşursuz, lə iləhə illallah, lə iləhə illallah. Yəni, negatif olur orada və sol tərəfdə və sən onu təmizləyirsən. Onları dedikcə, əllərimizi də yəni burada görsünüz, barmaqlara dəyirsiniz. Və bu şuuraltı beyni sakitləşdirir. Bu dəhşət texnikadır. Hər bir insanın o huzur deyilən şey beyni başlayır sakitləşməyə. Lə iləhə illallah. Görsünüz, lə iləhə illallah. Barmaqlarımı da dəyişdirirəm. Lə iləhə illallah. Lə iləhə illallah. Lə iləhə illallah. Burada həm 5-ci çakra,
Qadının çakrası, qadın çakrası çox vaxt ona deyirlər. Ona görə də qalxanvari vəzidən əziyyət çəkənlər çoxsu qadınlar olur, xanımlar. Yəni ki, onlar məcbur olduğum yoldaşıma yalan danışdım, söz-söhbət şişməsin deyən. Yaxud, yəni ki, pul almaq istəyirlər, o yox sözü eşitməmək üçün çoxsu o... Bəhanələr. Yollar. Yollara keçirlər ki, o pulu əldə etsinlər. Və burada yalan danışdıqca burada blok yaranır və çox pis şeylərə çevirir. Və burada etibar. İtibar. İtibar. Mənim məşə deyirəm ki, Bismillah eləyin. İxlas, Fələk, Nas, Ayətül Kürsü oxuyun. Gedin o qapıya. Ruçkadan əl tutun. Açıldı, çox sağ olun. Açılmadı, çox sağ olun. Mən orada xeyir tapmayacaqsınız. Mən onu, əfsuslar olsun, gec bildim. Mən ona görə deyirəm ki, cavanlar indi eşidir, tez eləsinlər və huzur içində yaşasınlar. Əvvəl çox təzə ailə quranda, indi qızlar da yığışırdıq, nəm, çay, kofi, qibət falan, nəyəsə. Və yoldaşıma yaxınlaşırdım ki, bəs, məsələn, Aytən xanımla görüşmək istəyirim. Gəldim ki, icazə verirsən, gedim Aytən xanımla görüşməyə. Yox, hə, yaxşı, yox. Amma mən o sualı verib, duanı oxuyub yaxınlaşmışdım. Dedi, yox. Döndüm, getdim, o siz demişkən, qablarımı yumağa. Bir də görmüş, 5 dəqiqə keçmir, yaxınlaşır, deyir. Aytan xanımla siz niyə görüşürsün? Deyir, nəyəm, kofi içəcəkdi, ilmir. Hə, yaxşı, geyid. Amma saat 6-da evdə olun. Yaxşı, olacaq. Yəni ki, burada kişi qeylağı istər-istəməz qorucu kimi o... Yox deyir, heç özü də bilmir çox vaxt. Niyə yox dedik? Demək xətrinə deyirlər adə qalan. Və artıq, hə, yəni ki, burada məsələn, biz çox şeylərlə başımı oymart keçib və bizim kişilərimiz heç xoşlamır o gül alma. Mənim yoldaşım deyir ki, heyfim gəlir, ona verirəm pul. O bir dəfə evi yığışdırırdım, başımı oymart idi, baba rəhmətli onda sağ idi. Nəksə, ikisi oturublar. Mən də deyinirəm, yığışdırıram, deyinirəm. Birdən yoldaşım papama pul verir. Zahir mənim, xaiş edirəm. Get o günü qal, al, yoxsa bir il başımız ağrıyacaq. Papa da rəhmətli yaxınlaşır, pulu əsəs əlində salır. Ayrədə, if deyir, bu boyda pulu o süpürgəyə vermək. Deyirəm, ay, o süpürgə mənə lazımdır, gedin o süpürgə. Bəs mən bu boyda əsiyyət çəkirəm, o süpürgəyə layiq deyil. Yəni ki, bu da insan... Amma müxtəlif xanımlar var. Məndə bir də bir xanım var idi. Bir dəfə görəm ki, özü-özünə gül alıb, çəkib. Deyirəm, yoldaşım da heç vaxtı sənə gül almırdı. Yox, özüm qadağa qoymuşam, heyfim gəlirdi ona verilən pul. Deyirəm, indi gülsüz qalmışam. Aha, yaxşıdır. Ayradə xanım gedib o boyda pul o gülə verirdi. Deyirəm, ay qız, verdi, o pulu da ona verən Allahdır. Sən niyə özünü özünə qıymırsan? İndi düzərib bir vəziyyət daha yoldaş. Çox yaxşı bir məqama toxundu. Əslində, bəzi bir çox xanımlar tanıyıram ki, mən özlərinə gül alır. Yoldaşlarına, ya misal üçün də deyir, almır. Almırsa, o da gül istəyir axı, yəni xanım da gül istəyir. Böyük olsun, balaca olsun, özlərinə gül alır. Bu nə qədər düzgündür, yoxsa? Yox, bu düzgün deyil. Almayın özünüzə gül. Bir gün gələcək, yoldaşımız gül alacaq. Sadəcə bu texnikaları eləyin və dediyimi deyin. Məndə bir xanım var idi, dedi, işdə oturmuşum. Bir də gördüm, olmadı bir hadisə, yoldaşım işə gül göndərdi. İradə qalım işləyir. Yəni ki, məsələn, mən özüm-özümə fikir vermişəm. Hətta özümə qızıl alanda o qızıl ya itir, ya qırılır. Və özüm-özümə bundan sonra heç qızıl da almıram, aldıttırıram. Yoldaşınızın öhdəliyi, yəni bəyin öhdəliklərindən biridir bu, siz belə deyirsiniz. Hə, hə, bəydi, məsələn, uşaqlarımdır, dostlarımdır. Yəni ki, hal-hazırda məndə nə qızıl varsa, heç birin aldığımdan heç biri qalmayıb. Və başa düşdüm ki, ümumiyyətlə, qadına qızılımı, gülümü kişi verməlidir, öz kişisi. Yəni ki, onda qadın özünü qadın hiss eləyir. Və da, yəni, amma sadəcə bunu düzgün eləmək lazımdır da. Yəni ki, onu da bir
düzgün məqamları var. Mən özün aldıqca o ləzzətini almırsan. İradə xan, baxın, çoxsu deyir ki, məsəl üçün, yoganı eləyərəm, amma ki, ancaq idman kimi. Məsəl üçün, bir çox yoga növləri də var ki, hatta yoganı misal çəkə bilər ki, həqiqətən orada ruhi qidalanmadan çox az söhbət gedə bilər də. Amma sırf belə texnikalardan istifadə olunur. Amma bizim istifadə etdiyimiz yoga, elədiyimiz yoga kundalini yogadır. Burada isə belə başqa cür hadisələr cərəyan edir. Amma bu son dönəmlərdə sırf kundalini yoga Azərbaycanda çox populyar olmağa başlayıb da. Hətta mənim baldızımın eks iş yoldaşlarla onlar görüşüblər. Deyir ki, qız bankda işləyir. Deyir ki, deməli, kundalini başladı, ailə qurdu, maşın aldı, ev aldı. Bunu birbaşa maddiyyatla bağlayırlar Nəsirədə xan. Düzdür, burada niyyət vacibdir, bu önəmlidir. Amma bu nə dərəcədə, misal üçün, düzgündür ki, nə isə eləyirsən və nə isə xətrinə eləyirsən. Onlar deyirlər ki, biz kundalini eləyirik, bizim vəziyyətimiz birdən-birə yaxşılaşdı. Bunun qıraqdakı başa düşmür axı, o nə üçün elə oldu? Burada şərt deyil, hamısında yaxşılaşır. Kundalini elədir ki, kimdəsə yaxşılaşa bilər, kimdəsə pisləşə bilər. Və burada karmik olaraq, baxırsınız, hansı karmikla gəlmişsiniz və hansı nəslin davamçısısınız. Və burada 7 nəslin ahın daşıyırsınız, həm ata tərəfdən, həm ana tərəfdən. Kundalini yoganı eləndə bütün ahlar başlayır çıxmağa ki, siz huzur içində çıxarsınız. Və nə kimi siz hazırsınız onu çözməyə, onu bilən Allahdır. Və burada o xanım o deyirsə, o onun sırf ona aiddir. Ona aiddir. O demək deyil ki, hamısında eyni keçici. Və mama, o bir dəfə bir xanım gəlmişdi. Deyir, Radə xanım, o bir ayda gəlib, bütün işləri açılıb, mən bir ildir bunu eləyirəm, heç mənim işlərim açılır, bilirəm, qızım, sənin karnın çox ağırdır. Ona görə, yəni ki, o çox mütəmadi olaraq və burada insanlar elədikcə nə kimi hadisələri düz çözürlər və nə kimi o hadisələri düz qəbul edib, düz bıraxa bilirlər, ondan da asılıdır. Məsələn, bunu düz qavramırsan, düz buraxmırsansa, orada sən gözləmək hər şey belə gözəl olacaq. Allah sənə qabağına, sənin kafanda olduğunu gətirir. Aha, yəni, çözmək üçün İradə xanım, siz onu dürsünüz. Məsələn, qoy, mən sizə bir şey deyim. Və mənim bir yanma bir xanım gəlirdi və anasını heç cürə qəbul etmirdi. Həqiqətən də orada belə bir faciəlik hadisə danışmışdı. Yəni ki, mən burada indi bunu canlandırsam, hamısını vahimə tutacaq, amma onun böyük bir niyyəsi var idi, yoldaşı həyanət edirdi, ona görə bu addımı atmışdı, mən istəmirəm həqiqətən deməyə, çox faciəli bir şey idi və öz qızına nifrət edirdi. Qəti uşaq böyüdücə ancaq nifrətlə o qıza baxıb. Onun böyük bir niyyəsi var, xahiş edirəm, mən istəmirəm insanlar qulaqsın və kimisə qınasın. Yəni ki, o qadının dərdini danışsa, siz deyərsiniz, hə, mən başa düşürəm, mən də belə eləyərdim. Ona görə də gəlin, heç kimin haqqına girməyin. Və artıq onun qızı yanma yaxınlaşmışdı, 40 neçə yaşı var idi və hələ də anasını qəbul eləyə bilmirdi. Biz onu başlayanda çözməyə və anasını qəbul etməyə dedi ki, papamın mənə eləyəsi bir hədiyəsi var idi. 21 ildə onu mənə hədiyə eləyə bilmir. Hər dəfə deyir, verəcəm. Yəni ki, böyük məbləqdə hədiyə. Neçə minli hədiyədir. Və artıq 5-ci gün mənə ağlayıb zəng elədi ki, artıq mən anamı sid görəkdən qəbul etdim. 6-cı gün papa o hədiyəni 21 il vermədi, hədiyəni bir günün içində gəldi verdi. Belə bir möcüzə. Bu, bunun içində baş verdi, Radə xanım. Hə, bir öz günün içində qəbul elədi. Və burada bunu o puzzle yerinə oturanda, o necə siz şəkilləri yığırsınız, hər şəklin öz yeri olmalıdır. Və o şəkillər yerinə oturandan sonra hadisə öz-özünə çevrilir. Siz çözəndə arxanı, qabaq öz-özünə dəyişir. Və siz çözəndə nənəni, oğlu düzəlir. Yəni, bu belə çox möcüzəli formada. Ona görə Quran deyir, qohum əlaqələrini kəsməyin. Biz kəsdikcə Allah Taala bir xanım zəng elədi Rusiyadan. O veriliş başlamamış sizə dedim və çox şeylər xalam oğluna ərə getmişəm belə.
O pis, kaynana pis, hamısı pis. Oğlanlarım da indi gedib xaricə. Mən tək qalmışam. Başa düşdünüz, Allah da elə eləyir ki, şükür Allaha, Allah yanına aparmayıb. Yəni ki, saxdılar, amma o da ola bilərdi. Onlar xaricə gediblər və o balalarının üzünə bu dəqiqə xəsrət qalıb 58 yaşında. Həm burdan olur, həm burdan olur. Yəni ki, qohum əlaqələrini kəsəndə, yəni ki, siz boşana bilərsiniz. Yəni ki, amma xahiş edirəm, bu evlad bu kişidən olub və qəsdən icazə verməmi onu ilə görüşməyə, o atanın halallığı olmalıdır. Siz deyə bilərsiniz, narkomandır, belədir, filəndir, amma nə desiniz, belə atasıdır. Və bu məqamı heç cürə sən boza bilməzsən, bu Allahın qəlbi, o onun atasıdır, onun belindən gələndir. Mən ona görə də burada çox bu hadisələri düzgün keçmək lazımdır. O halallıq evlad atasını qəbul etmədikcə, olduğu kimi qınadıqca, o həyatı xoşbət qura bilmir və ruzu kəsilir. Və burada çox bu məqamlar bir-birinə bağlı bir məqamlardır. Çox qadınlarla rastlaşırıq İradə xan. Məhz Allahın vəsilə elədiyi həyat yoldaşından, övladlarını yoldaşından çox sevir. Bəli. Deyirəm ki, halbuki o uşaqları o atanın əlinlə verib də sənə, yəni. Bəli. O uşaqlar o atanındır da. Sən nə üçün uşaqları atadan çox sevirsən? Düşünür ki, mənim uşaqlarımdır da. Deyirəm ki, okey, yəni sən uşağındır, demirik ki, başqasındır. Amma sən faktiki olaraq öz həyatı yoldaşını atırsan kənara, uşaqları daha çox sevirsən. Və düşünürsən ki, mən düz edirəm, mən axı anayam, mən belə sevməliyəm. Yox. Bu çox, birinci bizim qızlar çox vaxtı yaş biraz çox aldıqca və əhatədə dedik ki, sən hələ ailə qurmamısan, nəsə o sözlərə mi, süni olaraq ailə qururlar kiməsə, niyəsə görə və burada hər ikisi bədbaxt olur. Niyə? Onlar ailə qurur ki, mənim uşaqlarım olsun. Uşağa xatır. Uşağa xatır. Amma burada çox onlar böyük haqsızlıq edirlər, həm özlərinə görə, həm ailə qurduğu oğlana görə. Ona görə ki, o artıq uşağı olandan sonra, heç, o, deyir ki, mən xoreyini pişirib qoydum da qabağına. Axı, sən o xoreyini necə qabağına qoydun, o kişi xeylağı da hiss edir. O görür ki, o sən onu saymırsan. O üzcə desə, amma cizgilərlə, hərəkətlə, özün bilmədən sən elə hərəkət edirsən ki, kişi özünü artıq lazımsız kimi hiss edir və əlbəttə burada aqressiya baş verir. Aqressiya baş verir ki, davalar, söz-söhbətlər və ana istər-istəməz, ba, sizin vəhşi atovuz, o pisdir, mən yaxşıyam. Və burada vəsə, lap o uşaqların da öz karmasında lap pis günə qoyur. Yəni ki, burada çox önəmlidir ki, bu məqamları insanlar düzgün keçsin. Və çox vaxtı insanlar özü, bax, bir dəfə bir ailə qurmuşdu. İnsan imkanlı, oğlan imkanlı ailədən idi və artıq mənə çağırdı. Bəzi hadisələr orada baş verdi. Dedim ki, sən özün şeytanla əlaqəyə girdin, özün özünü satdın pula. Düzdürmü? Dedi, düz. Sən fikirləşirdin, ailə qurandan sonra oğlan dəyişəcək. Dedi, hə, dəyişdi, dedi, dəyişmədi. İndi də qəbullana bilmirsən, düzdürmü? Dir, düzdür. Sən deyirəm, oğlanın haqqına girdin, sən pula özünü satdın. Sən de o, nə gözləyirsən oğlanla? O neyinir, düz elir. Ona görə ki, sən özünü özünü satdın. Və burada, yəni, burada çox məqamlar, burada çox elə hadisələr olur. Yəni ki, çox belə... çox. İradə xan, bunu da sualı ünvanlayım. Misal üçün, xanımlarımız indi evdə deyirlər ki, okey, evdə nəsə bir yoga eləyək. Onlar evdə nə yoga eləsinlər? Burada bilsiz, evdə eləyə bilərlər, amma nə kimi çözə bilərlər o yoga elədikcə hadisələrin onların qabağına gəlməyini. Yəni ki, mən yenə də deyirəm ki,
mən bu yoqanı başlayanda mən onu 1-2 il özüm eləyirdim. Amma indi fikirləşirəm ki, nə yaxşı ki, necə tək elədim, sonra başladım insanlara axtarmağa ki, qrup şəklində eləyim. Görürdüm ki, istədiyim deyil. Bilirsiniz, Aytan xanım, həmişə hissənsin. Sonra bu numerologiyanı biləndən sonra başa düşdüm ki, bu Allah Taaladan verdiyi bir hissiyatdır mənə. Və o hissiyatdan hər adamda olmur. O kimdə altılar var, kimdə onbirlər var, onlarda o hissiyat. Kim bürcündən aslıdır və nəsil söhbəti və o insanlarda o hissiyat varsa onu okey eləyə bilərlər. Amma yaxşı olardı, mən hətta ev tapşırıqları verirəm, deyirəm ki, amma qrupa gəlin, ayda bir dəfə də olsa qrupa gəlin, ona görə ki, o ağır məqamları qrupda tez çözülür. Niyə? O çox vaxtı deyir ki, filan kəsin negativi mənə girdi, deyirəm, o boş şeydir. Orada məsələn 30 nəfər oturursa, 20 nəfər oturursa, sizin içinizə girir 20 dənə Aytən, mənim də içimə girir 20 dənə iradə. Sadəcə burada siz güclü olursunuz. O necə cəmaat namazı biz qılırıq? Eyni. Enerji. Bu enerji məqamında sizə müsbət təsir göstərir. Ona görə də mən qadınlar qrupu eləmişəm saat 1-dən 5-ə kimi. Bu zöhr əsr namazın vaxtıdır. Və çox vaxtı deyirlər, İradə xanımın vaxtını dəyişdirin, deyirəm, yox, bu gözəl enerji vaxtıdır. Mən onu heç cürə dəyişdirə bilmərəm. Təsəvvür eləyin ki, çox vaxt 6-cı günlər insanların sayı çox idi. İndi artıq 5-ci günlərdə çoxdur. İnsanlar çoxsa bülüçeyni alır. Yəni, hansısa məqamları atır ki, bircə o saatda o texnikaları eləsin, o hərəkətləri. 5-ci gün həm cümə gününə düşür. Bəli. Həm də ki, orada 2 çakra gedir. Bəli, 2 çakra isə. Və həm də mən sizə bir şey deyim, Aytən xanım. Maşallah deyilsin, maşallah deyim, Allahın köməyi ilə bilirsiniz nə qədər insanlar imana, namaza gəldi sırf bu texnikalardan sonra. Mənim yanıma bir xanım gəlmişdi, deyir, uşaqlıqda namaz qılırdım, amma o qədər deyisindirdilər mənə o sözlərlə, bunu belə-belə ilə. Əlbi belə qoydu. Bəli, deyir, İradə xanım, siz məni namaza qaytardı, deyirəm, mən yox, Allahın köməyi ilə. Sadəcə o namazı, dini, yəni ki, belə düzgün təbliğ eləməyə də lazımdır. Bu çox böyük məsuliyyətdir insanların yanında və abartmamaq. Yəni, valla hər şey, Allah heç bir şeyi çətinliyi ilə vermir bizə. O bizə hər şeyin asanlığını verir. Sadəcə burada adicə bir söz deyim, bir dəfə biz Türkiyəyə getmişdik istirahətə və bir adam zakaz eləmişdi oteli. Otelə gələndə gördüm ki, otelin vəziyyəti mənim xoşuma gəlmir. Döndüm, dedim ki, gəlin oteli dəyişək. Qızma dedim. Dedi, hə, mama, dəyişək. Deyirəm, amma bax, mən sənə söz vermişdim ki, 3 dənə kostyum alacam. Bağışda məni oteli dəyişirik, 1 kostyum alacaq. Razısam mı? Dedi, razıyam. Nəsə, biz getdiyi ayrı oteli danışdıq. Artıq bir oteldən obra oteli köçürəm. Çıxanda bu bir oteldən. Bir də gördüm, azanın səsi gəldi. Azazın səsi gələndə çamadanlarla çıxdı, dedim, birdən quduruam. Allah mənə işarə verir. Nəsə, dua oxuyub getdim, o bura otelə çatana kimi yenə hüftən namazın azanı gəldi. Dedim, yox, Allah da alı deyir, seçim sənindir, verən də mənəm. Bircə sən istə. Yaxşı istə. Yaxşı istə, düzgün istə, niyyətin təmiz olsun. Və inandırım sizə hələ onlayn onda pasiyyətlər qoşuldu ki, xayiş edirəm İradə xanım, köməkləyin. Hələ o Türkiyədə otura-otura onlayn qoşuldum, Allahın köməyi ilə o 2 kostyumun da pulu da gəldi. Yəni, o verən Allahdır, yenə də deyirəm ki. Yəni ki, o biz fikirləşdiyimiz kimi, o bizdən gözəl bilir hər şey. Sadəcə burada tam etibarla, tam bıraxmaq lazım. İradə xanım, təşəkkür edirəm sizə. Sağ olun. Bizi belə aydınlatdığınız üçün, hadisələrə belə gözəl, fərqli tərəfdən baxışımızı açdığınız üçün mən sizə minnətdaram. Sağ olun. Növbət verişlərimizdə mütləq bir də sizi gözləyəcəyik. Çox sağ olun. Etibar elədiyiniz üçün, çağırdığınız üçün. Çox sağ olun. Xoşdur. Sağ olun. Sağ olun.